Məzarının üzərində bu türbənin tikildiyi Hacı Mahmud Əfəndi 19-cu əsrdə Qazax rayonunun Aslanbəyli kəndində yaşayıb. Burada elmi, dini, irfanı yayıb. Həm Qazax mahalında, həm də qonşu bölgələrdə müridləri olub. 1896-cı ildə dünyasını dəyişib və Seyid Yasin Hocanın qəbri yanında dəfn edilib. Hacı Mahmud Əfəndi Qarani Həzrətlər vəsiyyət etmişdir ki, dünyasını dəyişərkən Seyid Yasin Hocanın yanında dəfn edilsin. Və burada dəfn olunandan sonra onun da yaxın tələbələri, müridləri, yəni bölgənin cəmaatı, Qazax Borçalı cəmaatı burada türbə ucaltmışdılar. O vaxtdan da Hacı Mahmud Əfəndi türbəsi bölgə cəmaatının və digər rayonların sakinlərinin ziyarət yerinə çevrilib. Sovet dövründə qadağalar onun möhkəm olmağına baxmayaraq, bu ocağın öz fəaliyyətini dayandırmayıb, ilahi vergisindən yenə də işlənilib, ziyarət edilənib hər bir vaxtı. 70 ildir ziyarət edirəm, 91 yaşım var. Bugün də gəlib, yenə ziyarət edirəm. Hacı Mahmud Əfəndi türbəsinin bəzi elementləri göy rəngə boyandığından ona xalq arasında göy türbə də deyilir. 6 metr hündürlüyü olan türbəyə xüsusi gözəllik vermək üçün çatma dağlarda inşa edilib. Divarına inşa edildiyi tarixdə yazılıb. Aslanbəyli kəndində ucaldılmış bu möhtəşəm türbə həm də gözəl memarlıq nümunəsidir. Abidə günbəzlə örtülmüş, üz qatı memarlıq dekorları ornament və kitabələrlə bəzədilmişdir. Hacı Mahmud Əfəndinin evi də qorunub saxlanılır. İçərisində isə onun şəxsi əşyaları var. Mahmud Əfəndinin kitablarından biri, burada əlimizdə olan kitab, 1543-cü ilə aid bir kitabdır. Bu kitab da fiqh kitabıdır, yəni İslam hüququna dair bir kitabdır. Həm də əlyazma kitabdır. Yəni kitablar çox olubdur. Bir hissəsini Hacı Mahmud Əfəndinin evlatları Türkiyəyə aparıblar və burada qalan kitablarında insanlara veriblər, hədiyə ediblər. Sonra bu kitab məscidin damından tapılıbdır. Hacı Mahmud Əfəndinin türbəsi 1987-ci ildə təmir olunub və dövlət qeydiyyatına alınıb. Al Məmməd Nəbiyev, Elmar Qasımov, Vüsal Həmin Məzaydə, Aztəvi Xəbər.